Salam dəyərli izləyicilər. Bu gün 2015-ci ildə bir şirkətə quraşdırdığımız su təmizləyici cihazı yenilədik. 2015-ci ildə quraşdırmışdıq. Cihazın buraxılışı ili 2014-cü ildir. Sadəcə cihazın baxım xərcləri daha çox pul tutduğu üçün cihazı yenilədik. Videodan da görürsünüz ki, cihaz bərbad vəziyyətdədir. Normal vaxtında baxım olmayıb. Ondan əlavə çirkli su kanalizasiya xəttlərində sızıntı olub, davamlı olaraq cihazın üstünə axıb su. Ona görə bu vəziyyətə düşübdür. Filtrlərin də vəziyyətini videodan görürsünüz, nə vəziyyətdədir. Cihazı tamamilə sökdük və yeni cihaz quraşdırdıq. Herbo Water su təmizləmə cihazı. Kim istəsə yaza bilər burada. Qiymətlər münasibdir. Əlaqə üçün 051 666 65 66. Quraşdırılması da bu formada olur, yəni çox rahatdır. Cihazı özünüz də quraşdıra bilərsiniz, təzə modeli. 10-15 dəqiqə vaxt aparır quraşdırılması.